Sayın Başkanları, hörmətli xanımlar ve cənablar. Əvvəla icazə versəydiniz, bugünkü bu tədbiri həyata keçirən gənclərimizə Benelux Azərbaycanlar Federasiyonu adından öz dərin minnətdarlığımızı bildirək. Biraz öncə Sayın Başkanlarımın söylədiyi kimi, Xocalı hadisəsi tək Azərbaycanın Azərbaycanın bəlası deyil. Xocalı hadisəsi bütün Türk dünyasının hadisəsidir. Bugün biz tək Azərbaycanda yox, dünyanın harasında bir Türkün ağrısı varsa biz onların yanında olmalıyız. Bizə Azəri diyorlar, biz Azəri deyilik, biz Azərbaycan Türküyük. Birimizə Azəri dedilər, birimizə Özbək dedilər, birimizə Qazaq dedilər. Belə şeyləri ortadan qaldırmaq lazımdır. Bizim milletvekilleri dəfələrlə Türkiyənin başbakanına dedir ki, bizə Azəri demeyin. Biz bir Türküyük, Azəri, Azərbaycan Türküyük. Azəri İranda bir tayfadır. Onlara deyirlər. Niyə deyirlər? Çünkü İranda bugün 35 milyon Azərbaycan Türkü var. O Türklərin səsini boğmaq üçün onlara Azəri deyirlər ki, yani bunlar hansısa bir tayfadır. Bunların səsinə siz qulaq asmayın. Biz Türküyük. Bizə Azəri demeyin. Bugün Xocalı hadisəsi tək Azərbaycanın yox, bir daha dedim, bütün Türk dünyasının. Bugün Uyğur Türkləri olsun, bugün İraqdakı bizim qardaşlarımız olsun, Türkmenlerimiz olsun, bugün hamımızın dəlamız bildir. Bütün dünyanın gözü bugün Türkiyəni parçalamaqdadır. Hər zaman bütün əllərindən gələn eləyirlər ki, Türkiyəni parçalasınlar. Gah PKK-nı atırlar ortaya, gah başqa bir hadisələri ortaya atırlar ki, ancaq əsas məqsəd Türkiyəni bugün bölməkdir. Baxın, Allah böyükdür. Türkiyənin arkasıyla iş çevrənlərin büyük sorunu görürsünüz. Libya'da, o birisidir, bu birisidir. Bunların hamısı zamanında Osmanlı'nın ayağının altına qazanlar olmuş. Ben inanıyorum ki, ermənilərin de sonu bu olacak. Ermənilərə biz çok güvendik. Osmanlı'nın içindən parçalayan ermənilər oldu. Azərbaycanın da en güzel evlerinde ermənilər yaşadı. En güzel işlerinde ermənilər işlədi. Ama ne oldu? Sonunda nankör köpəklər bizim arkamızdan buldular. Ben çok danışmak istemiyorum. Çünkü benden önce sayın başkanlarım bütün lazımı olan sözleri dediler. Gözel çıkış dediler. Ben hamınızın karşınızda baş edelim. Hamınıza bir daha dərin minnettarlığımı dedim. Allah amanınızda olsun. Çok sağ olun.